Zəngəzur dəhlizi ilə bağlı Hraparak qəzeti maraqlı proqnoz irəli sürüb. Kanal 13 Axaraza istinadən xəbər verir ki, qəzet proqnozu bu cür sıralayıb. Tezliklə Zəngəzur iki tərəfli dəmir yolu və magistral yolların inşası üçün nəhəng tikinti sahəsinə çevriləcək. Azərbaycan və Türkiyə qoşunları geniş miqyaslı inşaat işlərində iştirak edən minlərlə azərbaycanlı və türk işçilərinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycanla Naxçıvan arasında müvəqqəti olaraq yerləşdiriləcək. İnşaat işləri bir il ərzində başa çatacaq. Daha sonra müvəqqəti gələn qoşunların qalması üçün ərazidə hərbi bazalar quracaqlar. Bölgədəki erməni əhali də təhlükəsizlik səbəblərinə görə boşaldılacaq.